bir durum var ama Şəkidə isə iri gövdəli ağaclar aşaraq evlərə elektrik xətlərinə ziyan vurub, nəqliyyatın intensiv işlədiyi küçənin bağlanmasına səbəb olub. 20 yanvar küçəsində 81 yaşlı Gülxar Ərəbovanın evi də zərər çəkib. Saat 5 idi, şaqqıltıya uyandım, qoxdum. Durdum, gördüm, ağac sınıb düşürdü, düz ortaya, abra, evin üstünə, oradan da yerə. Evin üstün dəmiri helə, klon, televizor helə, ondan sonra bütün... Hər yeri batırdı da mal o qədər ziyan burada. Oxşar mənzərə şəhəri Mirzə Fətəli Axundov və Çələbi xan küçələrində də qeydə alınıb. Burada ağacın böyük bir budağı aşaraq elektrik naqilinə ilişib. Ərazidə təhlükəli vəziyyət yaranıb. Fəsadların aidiyyatı qurumlar tərəfindən aradan qaldırılmasına başlanılıb. Kərəm Ələsgərov, Şəlalə Ağaşirinova, ATV Xəbər.